Əzizim nazım dağlar, baharım yazım dağlar, qoy ucalsın sinəndən söhbətim sazım dağlar. Sazımızın nəvası, sözümüzün səfası, muğamımızın sədası, kəfəzimizin havasından gözəldir deyilmi? Allahın bütün sirləri ərşin altında, açarları şairlərin dilində, duyğulu könüllərdə isə o zaman min qapıdan, yüz min qaladan keçə bilərsiniz. Fəqət bir kiçicik könül qapısını aça bilməsəniz, o zaman Kəpəz TV-nin efirində duyğulu könüllərə qonaq olun. Tezliklə Kəpəz TV-nin efirində.